deməli İmam Əlinin çox mükəmməl olaraq etirafı həm Əhlüsünnətin kitablarından və həmçinin də Şiə kitablarından İmam Əli etiraf edir. Etdiyi günahların peşmançılığını bizlərə çatdırır. Subhanallah. Allah səni bağışlasın. Ey İmam Əli. Allah sənə rəhmət etsin. Ey İmam Əli. Düz idi deyənlər, gəlsinlər bunu oxusunlar, görsünlər. Saşa, çox danışırsan, ey qardaş, gələcəksən. Mən şübhə salmıram, bax, açıb nəql oxuyuram. Əbu Bakr İbn Əbi Şeybənin Musannəfi 21-ci cild, səhifə 509, rivayət nömrə 40628. حدثنا يحيى بن آدم قال حدثنا أبو بكر عن عاصم عن أبي صالح قال علي يوم الجمل وددت أني كنت مت قبل هذا ب20 سنة. Deməli deyir ki, bizə Yahya ibn Adam danışdı, dedi ki, bizə Əbu Bakr danışdı, Asımdan, Əbu Salihdən dedi, Əli Cəməl günündə qalxdı və dedi ki, sevərək istədim ki, kaş ki mən bundan 20 il öncə öləydim. Bax, nə deyir? Sahih. Təhqiq eləyəndə sahih olduğunu deyir. Kim ölmək istəyirdi hocam? Əli ibn Əbi Talib Cəməl günündə deyir ki, Allah sevərək istədim Allah. ki, kaş ki 20 il bundan qabaq ölədim. Bu sözünü Abdullah ibn Əhməd Əs-Sünnə kitabında rivayət eləyib şeydə. Əs-Sünnədə rivayət eləyib. Həmin rivayət Əhmədin Musnədində də var. Fikir verirsən? Adam Deməli, hocam, gör necə xəta edibsə ki, ölmək istəyir. Bəli. Allahu Akbar. İndi bax, diqqət elə. Yenə Əbu Bakr İbn Əbi Şeybənin Musannəfi, həmin 21-ci cild, səhifə 504, rivayət nömrə 40616. Uzun rivayətdir, Süleyman İbn Surad danışır, Əlinin əshabından. Nəysə, gəlirəm ora ki, Həsən deyir ki, Süleyman İbn Surada, Hədə yəlumuka alə mə yəlumuk. Süleyman Surada deyir ki, Həsən İbn Əli, deyir ki, bu səni qınadığı şey görə qınayır, yəni atam da Əli. Vaqad qala li yawmal Cəməl. Deyir, şübhəsiz ki, o Cəməl gündə mənə demişdi. Məşən nasu ba'duhum ila ba'd. İnsanlar bir-birinin üstünə yürümüşdü, yəni döyüş olmuşdu da. Ya Həsən, təkilətkə ummuk, əv həbilətkə ummuk. Ey Həsən, anan səni itirsin. Mə zannuka bimri'in cəma' beynə hədəynil qareyni. Deyir, iki döyüşü, iki müsibəti özündə cəmləşdirən bir insan haqqında zənnin nədir? Vallahi mə ərə bə'də hədə xayra. Vallahi deyir, bundan sonra heç bir xeyir görmürəm. Qalə fəqultu. Həsən deyir, mən dedim ki, uskut, sus. Lə yəsma'uka əshabuka fəyəqulu şəkəkdə fəyəqtulunək. Sus ki, əshabın səni eşidib deməsinlər ki, şübhəyə düşsün və səni öldürməsinlər. Görürsən, qardaşım? Şəhiddir. Örhəm. Özü deyir ki, Bunlar biz neyniyək? Hara yazaq? Özündə cəm eləyən adam haqqında sənin zənninə deyir, vallahi deyir, bundan sonra mən heç bir xeyir görmürəm. Əlbəttə uydurmadı, qardaş. Bax, deyir ki, Əbu Bakr ibn Əbi Şeybə, həddəsənə Affan, qalə həddəsənə Əbu Avan, an İbrahim ibn Muhammed ibn Munteşir, an əbihi, an Ubeyd ibn Nadilə, an Süleyman ibn Surad. Yəni, gətir görək bunların hansı kəzzabdır, hansı vaddağdır, qardaş, hansı yalancıdır, hansı hədis uydurandır, dediyək ki, rivayət səhih. Sən təhqiq eləyən doktor Əşşəsəri deyir ki, səhihdir, sən deyirsən ki, uydurmadır. Yəni, bu hansı elmdir, qardaş? Nəysə, bu ikinci nəqlimiz, qardaşım, düzdürmü? Deməli, İbn Həcər Əl-Matalibul Aliyə kitabında 18-ci cilddə 4406 nömrəli rivayətdə deyir. Və qadəl Haris, Haris dedi, həddəsənə Qirad Əbu Nuh, ən Şü'bətə, ən Muhammed ibn Ubeydillah ibn Əbi Avun, Əl-Thəqafi, ən Əbi Duha, ən Süleyman ibn Surad. Deməli deyir ki, Haris dedi ki, bizə Qirad Əbu Nuh danışdı, Şü'bədən, Muhammed ibn Ubeydillah ibn Əbi Avun Əs-Səqafidən, Əbu Duhadan, o da Süleyman ibn Suraddan. Bax, bəyəki adamdan rivayət edir.
قال جئت إلى الحسن رضي الله عنه فقلت أعذرني عند أمير المؤمنين حيث لم أحضر الوقعة. Deyir ki, deyir Həsən radiyallahu anh'ın yanına gəldim və dedim ki, mənim möminlərin əmrinin yanında üzürlü olduğumu deyir, yəni əlinin yanında. Çünki mən deyir döyüşdə iştirak edəmədim, yəni cəməldə iştirak edə bilməyim. Fəqal el-Həsən radiyallahu anhu mə təsna'u bihədə. Həsən radiyallahu anh dedi, sən bununla nə edəcəksən? Laqad ra'aytuhu yaludu bi və huve yaqul ya Həsən leytəni muttu qabla hədə bi 20 sənə. And olsun ki, mən onu gördüm, deyir, mənə sarıldı, mənə sığındı və belə deyirdi. Ey Həsən, vay mənim halıma, kaş ki 20 il bundan əvvəl ölərdim. 4406 nömrəli rivayətdir, qardaşım. Təhqiq eləyən nə deyir? Dərəcətuhu sahihun bihədəl isnad, rivatuhu thiqat. Deyir ki, bu isnadla səhihdir, raviləri siqa kimsələrdir. Təxricində də işləyir. Nə deyirsiniz buna? Yəni Abbasi sünnələri deyəcək ki, yox, bu səhihdir. Amma sübut Ne oldu edəmir. kardeş? Üçüncü rivayet de okuyuram. Üçüncü təhqiq edilmez səhih deyirlər. Ne oldu qaqa? Vəziyyətdən çıxamayanda əşi səhihdir. Ha, indi gəl qardaşım. Gəl Şeyxülislam dediyiniz, Allah rəhmət etsin, Əhməd İbn Abdülhalim İbn Teymiyyə Əl-Harrani rahmetullahi aleyh bax nə deyir. Minhac-ı Sünnət-i Nəbəviyyə 6-cı cild, səhifə 209. Deyir ki, və Ali ibn Əbi Talibin radiyallahu anhu nədimə alə umurin fəaləhə minəl qitali və qeyrihi. Deyir, Ali ibn Əbi Talib radiyallahu anhu etdiyi şeylərdən, döyüş və başqaları kimi şeylərdən deyir, peşman olmuşdur. Və kənə yəqulu ləqad əcəztu əczətən lə ə'tədir سوف أكيس بعدها وأستمر وأجمع الرأي الشتيت والمنتشر. Yani şehir deyir, mən deyir, aciz oldum vesaire vesaire. وكان يقول الليالي صفين. Deyir ki, Siffin gecelerinde belə deyərdi. Lillahi darru maqamin qamahu Abdullah ibn Umar ve Sa'd ibn Malik. Deyir ki, Allah Abdullah ibn Ömer'le Sa'd ibn Malik'in deyir, xeyirlini versin də. Onlar üçün, yəni, lillahi darru bir ifadədir. Yəni, xeyir diləyən adam işlədər də bunu adətən. Abdullah ibn Ömer və Sa'd ibn Malik. İn kənə bərran in əcrahu l'azim. Əgər deyir, in kənə birran deyir. Əgər deyir, bu xeyir əməldirsə, heç bəsiz ki, onun mükafatı böyükdür. Və in kənə ithmən innə xatarahu ləyəsir. Əgər deyir, günah olsa, şübhəsiz ki, onun zərəri azdır. Və kənə yəqulu. Və belə deyərdi. Ya Həsən, mə zannə əbukə ennəl əmrə yəbluğu ilə hədə. Vəddə əbukə ləv mətə qablə hədə bi 20 sənə. La ilahə illallah. Ey Həsən. Deyir, sənin atan deyir, zənn etmədi ki, iş bu yerə qədər gələcək deyir. Atan sevərək istədi ki, kaş ki, bundan 20 il əvvəl olsun. وَلَمَّا رَجَعَ مِنْ صِفِّينَ تَغَيَّرَ كَلَامُهُ. Deyir, Siffindən qaydanda onun sözü dəyişdi. وَكَانَ يَقُولُ. Və belə deyirdi. لَا تَقْرَهُ إِمَارَةَ مُعَاوِيَ. Muaviyenin əmirliyini kərik görməyin. فَلَوْ قَدْ قَدَّمْتُهُ لَرَأَيْتُمْ فَلَوْ قَدْ قَدَّمْتُمُوهُ لَرَأَيْتُمُ الرُّؤُوسَ تَتَطَايَرُ عَنْ كَوَاهِلِهَا. Əgər deyir, onu önə çıxarsaydınız, deyir, başların belə-belə uçduğunu görərdiniz. وَقَدْ رَضَى هَذَا عَنْ عَلِيٍّ رَضِيَ اللّٰهُ عَنْهُ مِنْ رُوِيَ هَذَا عَنْ عَلِيٍّ رَضِيَ اللّٰهُ عَنْهُ مِنْ وَجْهَيْنِ أَوْ ثَلَاثَةٍ. Deyir ki, İbn Teymiyyə, deyir, bu rivayət Əlidən 2 və ya 3 vəcdən də rivayət edilmişdir. Və təvatəratil ətəru bi kərahətihil əhvalə fi əxiril əmr. Deyir, işin sonunda deyir, bu halları kərik görməsi ilə bağlı nəqillər, əsərlər deyir, təvatür həddindədir. Nətər eləyək? Allahım, məndən daha yaxşı bildiyin şeylər üçün məni bağışla. Allahım, söz verib vəfa görmədiyim əhdlərim üçün məni bağışla. Sənə yaxınlaşmağı dilimlə söylədiyim halda qəlbimin müxalifətliyinə görə məni bağışla. Allahım, gözlərimin işarələrini, faydasız sözlərimi, qəlbimin yersiz arzularını və dilimin sürüşkənliyinə görə
əhvini diləyirəm.